Ne, boyun pulsuzdur. Bir şey, giriş pulsuzdur, Allah kömək hələn olsun, giriş pulsuzdur. Xüsusi karantin rejimində ölkədə fəaliyyət göstərən bir çox bazarlar bağlanmışdı. Buna səbəb həmin yerlərdə insanlar kütləvi halda toplanması və virusun yayılma riskinin çox olması idi. Bu bazarlar içində tək meyvə tərəvəz deyil, avtomobil satışı ilə məşğul olan böyük bazarlar da var idi. Paytaxta və bölgələrdəki bazarlarda vəziyyət necədir? Bakı Badamdar Avtomobil Satış Mərkəzi bazarın girişində böyük xəbərdarlıq edici yazı vurmuş, tək bazar hissəsinə deyil, həmçinin digər xidmət obyektlərinə də giriş məhdudlaşdırılmışdı. Əsasən bölgələrdən gələn alıcılar üst tutduğu Sumqayıt Maşın Bazarı bu dövrdə fəaliyyətini tam dayandırmış və bu dövr ərzində bazarda müvafiq təmizlik, dezinfeksiya işləri aparmışdır. Yaxın günlərdə karantin qaydaları yumuşaldı. Bəs indi bazarlarda durum necədir? Hər həftənin bazar günü təşkil olunan avtomobil satışı mayın 3-cü tarixinə təsadüf elədi. Kanalımızın çəkiliş qrupu bu tarixdə bazarda idi. Bir çox izləyicilərimiz bazarların işləyib-işləmədiyini kanalımıza yazaraq maraqlanırdı. Bazarı həsrətlə gözləyənlər üçün şad xəbərimiz var. Bazarlar yavaş-yavaş öz fəaliyyətini bərpa edir. Əsas problem SMS icazəsi ilə 3 saatlıq çıxan alıcı və satıcılar bazarda uzun müddət dayana bilmir. Amma buna baxmayaraq mayın 3-də bir çox insan bazara üst tutmuşdu. Avtomobil qiymətlərində də cüzi ucuzlaşma müşahidə olunur. Bazar günü təşkil olunan alqı-satqıda mövcud vəziyyəti nəzərə alan bazar rəhbərliyi girişi tam pulsuz etmişdi. Giriş, giriş pulsuzdur, Allah kömək hələn olsun. Giriş pulsuzdur. Sağ olsun, hə, bazarın rəhbərliyi də hələ ki müvəqqətidir, pulsuz eləyib. Bəli, 2 gündür işləyirik, gündür, dünən boyun bazarda pulsuz. Sağ olsun, Cavur müəllim. Həmçinin karantin dövründə Sumqayıt bazarı rəhbərliyi bir çox az təminatlı ailələrdə yardım göstərmişdir. Bölgələrdə yerləşən Göyçə və Bərdə bazarlarında da rayonlardakı məhdudiyyətlər aradan qaldırıldıqdan sonra alıcılar və satıcılar bazara üst tutublar. Göyçə bazarı rəhbəri Seymur Kərimov kanalımıza açıqlamasında bildirib ki, karantin dövründə bazarda bütün lazımı dezinfeksiya işləri aparılıb və bazar xidmətə tam hazırdır. Həmçinin il sonuna qədər bütün alıcı və satıcılar üçün bazar girişi, avtoyuma və kafe xidmətləri tam ödənişsiz olacaq. Bu çətin günlərdə biz sahibkarlar xalqımıza dəstək olması çox vacibdir. Karantin qaydaları yumşaldıqca bazarlarda alış-verişin daha da canlanacağı gözlənilir. Bazarlardakı ən son xəbərlərdən dərhal məlumatı olmaq üçün kanalımıza abunə olmağı unutmayın.